Bu dəfə Albano dediyini icması və digər xristiyan icmaların üzvləri tərəfindən Kəlbəcərin Vəng kəndində yerləşən Azərbaycanın ən böyük manastır kompleksi Xudavəng manastırı ziyarət olundu. Ziyarət Pasxa bayramı münasibəti ilə təşkil edilib. Azərbaycanda yaşayan xristiyan icmasının üzvləri növbəti dəfə Kəlbəcərdə, doğma Kəlbəcərimizdə Xudavəng məbədində müqəddəs Pasxa bayramını qeyd etmək üçün məhz bu əraziyə təşrif buyurublar və bura gələrək müqəddəs manastırda dualar edirlər, şamlar yandırırlar və uca tanrıdan öz günahlarının bağışlanmasını diləyirlər. Kəlbəcər rayonunda 35-dən çox kilisələr, manastırlar var. Biz də çalışırıq ki, o kilisələrə, o manastıra gedib şamlar yandıraq, Allah alkış eləyək, həm də dövlətimizə bizə dəstək olub, o manastırları, o kilisələri tezliklə bərpa olunacaq. Dini icma üzvləri məbəddə dini ayin icra edərək şamlar yandırdılar və şəhidlərin ruhuna dualar oxudular. Yəni körlüxo zafi, kəmlüxo zafiçi, kuri, okaraxiçi, üvvət çamlıxo görə. Mən fürsətdən istifadə edib bizim müsəlman qardaşı Ramazan bayramını təbrik edirəm. Çünki biz bu il həm Ramazan bayramı, həm Pasxa bayramı demək olar ki, bir vaxtda, bir məkanda keçirdirik. Və bizim üçün də çox xoşdur ki, işğaldan azad olmuş ərazilərdə, həm Xocavənd rayonunda, Kəlbəcərdə, Laçında bir həftədir deməli gəlib bizim qədim Alban kilisələrdə Pasxa bayramı keçirdik. Xudavəng manastırı Cənubi Qafqazın ilk Alban xristiyan məbədlərindəndir. Xuda Quday xristiyanlığa qədərki dövrdə Turan illərində tanrı, yaradıcı mənasında işlədilib. 30 ilə yaxın dövrdə ermənilər bu dünya əhəmiyyətli memarlıq abidəsi üzərində də saxtakarlıqlar edib, onun tarixini dəyişməyə çalışıblar. Amma nə qədər çalışsalar da tarixin izlərini silə bilməyiblər. Xudavəng manastır kompleksi əcdadlarımızın yaratdığı möhtəşəm maddi mədəniyyət nümunəsi tarixin daşlaşmış yaddaşıdır. Səkinə Hacıyeva, Xaliq Qurbanlı, Fuad Quliyev, ASTV Xəbər.